Milli Məclisin növbədən kənar sessiyası üzrə növbəti iclası keçirilib. RTV xəbər verir ki, iclasda Tahir Milkiçili çıxış eləyərək dövlət büdcəsinin əsas parametrlərini təqdim eləyib. O qeyd eləyib ki, 2023-cü ildə dövlət büdcəsinin gəlirləri 33.890.5 milyon manat, proqnoza qarşı 35.236.4 milyon manat təşkil eləyib. Gəlirlər proqnozla müqayisədə 1.345.9 milyon manat və ya 4% çox icra olunub. Büdcə gəlirləri 45.8% vergi orqanlarının xətti ilə, 38% gömrük orqanlarının xətti ilə, 33.3% dövlət neft fondundan dövlət büdcəsinə transfertin, 2.9% isə digər gəlirlər üzrə daxil olmaların payına düşüb. Dövlət büdcəsi gəlirlərinin tərkibində qeyri-neft sektoru üzrə daxil olmalar 17.080 milyon manat olmaqla proqnozdan 1.129.2 milyon və ya 7.1% çoxdur.